Salam, Xətai rayonu 261 nömrəli məktəb liseyin ibtidai sinif müəllimi Dadaşova Fidan. 2-ci və 3-cü siniflərdə vurma cədvəli, vurmanın komponentləri, bir rəqəmli ədədlərə vurma kimi mövzuları geniş və mükəmməl mənimsədik. Bugünkü dərsimizdə isə 3 rəqəmli ədədlərə vurma mövzusunu müzakirə edəcəyik. 3 rəqəmli ədədə vurma 2 üsulla yerinə yetirilir. 1. Sətir şəklində yazmaqla 2. Sütun şəklində yazmaqla. Əvvəlcə, sətir şəklində yazma üsulunu nəzərdən keçirək. Bunun üçün, əvvəlki dərslərimizə nəzər salaraq, 3 rəqəmli ədədlərin ekvivalent formada göstərilməsini yadımıza salaq. Hər bir 3 rəqəmli ədədi asanlıqla mərtəbə vahidləri ilə ifadə etmək olar. Məsələn, 458 ədədində 4 yüzlük, 5 onluq, 8 təklik var. Gəlin bu ədədi mərtəbə qiymətləri ilə ifadə edək. 458 bərabərdir 400 üstəgəl 50 üstəgəl 8. Biz ədədin mərtəbə qiymətləri ilə ifadə olunmasını yadımıza saldıq. İndi isə bunu 3 rəqəmli ədədə vurmaya tətbiq edək. 267 ədədini 243 ədədinə sətir şəklində vuraq. Əvvəlcə 243 ədədini mərtəbə qiymətlərinə ayıraq. 200 üstəgəl 40 üstəgəl 3. 243 ədədini mərtəbə qiymətləri ilə əvəz edək. 267 vur mötərizə daxilində 200 üstəgəl 40 üstəgəl 3. Vurmanın paylama xassəsini yadımıza salaq və nəticəni hesablayaq. 267 vur 200 üstəgəl 267 vur 40 üstəgəl 267 vur 3 bərabərdir 53400 üstəgəl 10680 üstəgəl 801 bərabərdir 64881. İndi isə gəlin nümunələrə baxaq. 403 vur 278 bərabərdir 403 vur mötərizə daxilində 200 üstəgəl 70 üstəgəl 8 bərabərdir 403 vur 200 üstəgəl 403 vur 70 üstəgəl 403 vur 8 bərabərdir 80600 üstəgəl 28210 üstəgəl 3224 bərabərdir 112034. İndi isə gəlin sütun şəklində 3 rəqəmli ədədə vurmanı yerinə yetirək. 267 ədədini 243 ədədinə sütunla vuraq. Addımları ardıcıl yerinə yetirək. Birinci addım. Əvvəlcə 267 ədədini 243 ədədinin təkliklər mərtəbəsini göstərən 3 rəqəminə vururuq. Nəticə 801-dir. Bu ədədi xəttin altında yazırıq. İkinci addım. 267 ədədini 243 ədədinin onluqlar mərtəbəsini göstərən 4 rəqəminə vururuq və alınan nəticəni birinci addımda alınan ədədin onluqlar mərtəbəsinin altından başlayaraq sağdan sola istiqamətdə yazırıq. Nəticə 1068-dir. Qeyd, ədədin onluqlar mərtəbəsinə vurduqda nəticəni qeyd etməyə onluqlardan başladığımız üçün təkliklər mərtəbəsinə 0 əlavə edirik. Üçüncü addım. 267 ədədini 243 ədədinin yüzlüklər mərtəbəsini göstərən 2 rəqəminə vururuq. Nəticəni 1-ci və 2-ci addımda alınan ədədlərin yüzlüklər mərtəbəsinin altından başlayaraq sağdan sola istiqamətdə yazırıq. Nəticə 534-dür. Qeyd. Ədədin yüzlüklər mərtəbəsinə vurduqda nəticəni qeyd etməyə yüzlüklərdən başladığımız üçün təkliklər və onluqlar mərtəbəsinin hər birinə 0 əlavə edə bilərik. 4-cü addım. Alınan nəticələrin cəmini tapırıq. Hasil 64881-dir. Əvvəlcə 148 ədədini 2-yə vururuq. Nəticə 296-dır. Sonra 148 ədədini 5-ə vururuq. Nəticəni sağdan sola onluqlar mərtəbəsindən başlayaraq yazırıq. 148 ədədini 3-ə vururuq. Nəticə 444-dür. Nəticəni sağdan sola yüzlüklər mərtəbəsindən başlayaraq yazırıq. Sonda bu nəticələri toplayıb hasili alırıq. Hasil 52096-dır. Bugün biz 3 rəqəmli ədədə vurma qaydalarını öyrəndik. Diqqətinizə görə təşəkkür edirəm.